Çox vaxt qarşı tərəf, oğlan tərəfi gələndə demək lazımdır ki, qızılı gedək bir yerdə alaq. Gedək qızılı bir yerdə alaq. Vəssalam, çünki bu biabırçılıqdır. Valla Azərbaycan, biz nə vaxt belə olduq, mən anlamıram. Bizə çox belə deyildik. Nə vaxt biz belə olduq? Bizim cəmiyyətdə hardan bu insanlar gəldilər, artdılar. Necə oldu? Mən Azərbaycanda yəni olmayıb da belə. Biz belə olmamışıq. Nətər indi necə olur ki, qızın qulağına, kimsə balasıdır o. Qızın qulağına qızılı satırlar və iş işdən keçəndən sonra artıq vəssalam, ərə getdi. Bir həftədən sonra gəlib qırqızılı qulağından, barmağından çıxardılar ki, gedək aparıram, qaytarım. Sosial vəziyyətiniz bəllidirsə, bir-birinizi qəbul etmişsinizsə, vəssalamda qarşıda tələblər qoymağa dəyməz. Yəni, bilirsiniz ki, bunun gücü çatmazdı 10 minlik qızıla. Hardan gətirdi onu? Bilsən, bu adətən hansı ailələrdə olur, heç kəsin xətrinə dəyməsin. Tez bazar. Gəldi, bir aydan sonra toy eləyə vəssalam. Düzdür, indi burada söhbət hamıdan getmir. Amma əksər hallarda biz görürük ki, sonra altından bir nəsə çıxır da. Amma biraz çox nişanlı qalanda insan ailəni də tanıyır, artıq bilir, imkanlar nəyə qadirdir və s. və şərin yarısından qayıtmaq da bir xeyirdir.